Bakı Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu gün də studiyamızın qonağı var. Studiyamızın qonağı isə Oxu Tədris Mərkəzinin təsisçi direktoru Əsəd Rüstəmlidir. Əsəd bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gördük. Mən də izləyicilərimi salamlayıram. Dəvətə görə Paraqraf TV-yə təşəkkürümü bildirirəm. Təşəkkür edirik. Əsəd bəy, ilk sualımızı belə yönləndirərdik. Oxu Tədris Mərkəzinin fəaliyyətə başladığı ilk dövrlərdə qarşısına qoyduğu məqsədlər hansı olub? Ümumiyyətlə, Oxu Tədris Mərkəzi 2014-cü ildə fəaliyyətə başlamışdı ilk dəfə. Oxu Tədris Mərkəzi fəaliyyətə başlayarkən onun qarşısında böyük hədəflər var idi. Həmin hədəflər belə deyək, namizədlərə daha yüksək səviyyədə hazırlıq imkanlarının yaradılması, onların potensialının inkişaf etdirilməsi, dövlət qulluğu sahəsində kifayət qədər önəmli bir pozisiyalara gəlməkdə onlara köməklik göstərilməsi və eyni zamanda bir cəmiyyətdə dövlət qulluğu sistemi formalaşmasına köməklik göstərməkdən ibarət məqsəd. Biz bu nailiyyətlərə düzdür, çox qısa müddətdə də olmasa nail olmağı bacardıq. Artıq bizim tələbələrimizin bir çox hissəsi müxtəlif dövlət orqanlarında, mərkəzi və yerli icra hakimiyyət orqanlarında rəhbər vəzifələrdə olan şəxslər var, hal-hazırda işləyirlər. İcrası vəzifələr olan kifayət qədər bizim tələbələrimiz var və düşünürəm ki, Oxu Tədris Mərkəzi olaraq biz bu missiyanı üzərimizə düşdüyü şəkildən də daha artıq olmağı ilə tamamladıq və bunun üzərində də çalışmalara yenidə davam edirik. Mərkəzdə dövlət qulluğuna hazırlıq proqramı hansı istiqamət üzrə qurulub? Ümumiyyətlə, Oxu Tədris Mərkəzinə hazırlıq proqramı Dövlət İmtahan Mərkəzinin tərtib etdiyi proqrama uyğun olaraq fəaliyyət göstərir. Oxu Tədris Mərkəzində Dövlət İmtahan Mərkəzinin əsas proqramı əsas prioritet kimi götürülür. Bilirsiniz ki, dövlət qulluğuna hazırlıq mərhələləri Dövlət İmtahan Mərkəzinə uyğun olaraq 100 sualdan ibarət bizim test proqramımız var. Bunun 40 sualı qanunvericilik, 30 sual məntiq, 15 sual informatika və 15 sual Azərbaycan dili üzərində nəzərdə tutulmuşdur. Dövlət qulluğuna qəbul müxtəlif kateqoriyalara bölünür. Burada AB və AC kateqoriyaları üzrə rəhbər vəzifələr, BA və BB kateqoriyaları üzrə isə icrası vəzifələr nəzərdə tutulmuşdur. Açıq və qapalı suallar var. BA və AB 20 açıq sual mövcuddur burada. Qanunvericilik üzrə 8, məntiq üzrə 6, informatika və Azərbaycan dili üzrə isə 3 açıq sual mövcuddur. Maksimal bal 120 baldır, keçid balımız isə 84 baldır. BA və BB-də isə bu, daha doğrusu BB və AC-də isə bu 100 sualın hamısı qapalı olduğuna görə 65 bal keçid balı nəzərdə tutulmuşdur. Xarici dil tədris mərkəzinin fəaliyyətində hansı yeri tutur və hazırda ən çox maraq göstərilən dil hansıdır? Xarici dillər ümumiyyətlə günün tələbatına baxsaq, bu gün artıq xarici dil öyrənmək hər hansı bir üstünlük deyil. Bu gün xarici dil bilmək zərurətdir. Bunu dövlət qulluğuna qəbul qaydalarında və digər sahələrdə də görə bilərik. Misal üçün, dövlət qulluğu haqqında qanunda qeyd olunur ki, şəxslərin ali təhsil pillələri eynidirsə, xarici dil biliyi olan şəxslərə daha çox üstünlük verilir. Yəni, orqan rəhbəri həmin şəxsi vəzifəyə təyin etməlidir. Bu gün hansı vəzifəyə baxsaq, həmin vəzifənin sonunda biz B1, B2 üzrə ingilis dili, rus dili tələb edən vəzifələr görürük. Bu gün xarici dil biliyi zərurətdir. Amma əsas üstünlük ingilis dilindədir. Amma buna baxmayaraq fransız dili, rus dili, alman dili də bu həmin dillərin arasındadır. Amma əsas üstünlüyümüz hal-hazırda tələbələrin, namizədlərin bizə müraciət edərkən gəldiyi qərarlar, verdiyi fikirlər əsas növbədə bizdə onların ingilisinə marağının daha çox olmasına gətirib çıxarır ki, şəxslər ingilisinə daha çox maraqlıdır və biz ona görə ingilis sahəsinə daha çox tələbələrə dəstək verməyə çalışırıq və həmin istiqamətdə daha fərqli işlər görürük. Əsasən ümumilikdə neçə dil tədris olunur?
müxtəlif dillər tədris olunur. Məsələn, ingilis dili, fransız dili, rus dili, alman dili, ərəb dili, yəni bir çox dillər tədris olunur. Çox gözəl. Dövlət qulluğuna hazırlaşan şəxslərin ən çox hansı çətinliklərlə qarşılaşa bilər? Dövlət qulluğuna hazırlaşan şəxslər, mən bunu özüm həm bir tələbə olaraq, dövlət qulluğuna hazırlaşmış bir tələbə olaraq, eyni zamanda bir müəllim olaraq deyə bilərəm ki, dövlət qulluğuna hazırlıqda planlı şəkildə hazırlaşmaq ən çox vacib olan bizim amildir. Yəni insan nə istədiyini bilməlidir. Bu insan bilməlidir ki, mən əgər dövlət qulluğuna hazırlaşıramsa, sosial şəbəkədən minimum istifadə etməliyəm. Çünki bu gün reallıqdır ki, sosial şəbəkədə kifayət qədər çox vaxt itiririk və bir gün 24 saatdan ibarətdir. Yəni ona görə biz günümüzün çox hissəsini oxumağa həsr etməliyik. Sosial şəbəkə ümumiyyətlə çalışmaq lazımdır. Əgər öz işlərinin zərurətindən irəli gəlmirsə, çalışmaq lazımdır sosial şəbəkədən istifadə etməyəsən və yaxud da ki, minimum səviyyədə istifadə edəsən və vaxt bölgüsünü düzgün etmək lazımdır. İmtahanda vaxt bölgüsü çox önəmlidir. Mən bunu hər zaman öz tələbələrimizə bildirirəm. Tələbələr vaxt bölgüsünə diqqətlə fikir verməlidirlər. Məsələn, dövlət qulluğunda elədir ki, əsasən 70% bizdə təşkil edir humanitar yönümlü fənlər, əzbərçilik tələb eləyən fənlər. Hətta informatikanı da biz bura aid eləyə bilərik. Ona görə biz şifahi fənlərdən kifayət qədər vaxt qazana bilərik ki, həmin o vaxtı səmərəli qaydada istifadə edib məntiqin üzərində tətbiq eləyək. Onun üçün bizə lazımdır vaxtın bölgüsünü düzgün bilmək və tələbələrin ən çox problem çəkdiyi məsələ sualın oxunuşunda tələsməkləridir. Bəzən sualın cavabı elə həmin sualın özündə gizli olur. Sualın sonlarına diqqətlə fikir vermək lazımdır. Görürsünüz, tələbə oxuyur, sonlara baxırsan, sonlarda etmək əvəzinə etməmək olur, edilməli əvəzinə edilməməli olur. Yəni sonlara diqqətli fikir vermək lazımdır. Bir də sualı diqqətli oxumaq lazımdır. Bəzən sualın cavabı elə həmin sualın özündə gizli olur. Bunu da açıqlamış olduq. Bir sir, belə deyək, sirrini açıqlamış olduq. Tədris prosesində klassik və müasir metodların balansını necə qoruyursunuz? Bu çox çətin olan bir sahədir. Biz ümumiyyətlə klassik metodları qorumaqla ora yeni texnologiyalar cəlb edirik. Klassik metodlar dediyimiz nələrdir? Biz əvvəlki kimi təbii olaraq əzbərçiliyə, test yönümlü sahələrə çox ciddi yanaşırıq. Bu sahəni qoruyub saxlayırıq. Amma buna baxmayaraq biz artıq bununla paralel müxtəlif yeni layihələr, yeni sınaqlar, yeni tərkibli suallar hazırlamaqla biz bununla tələbələrə dəstək olmağa çalışırıq. Bəs dövlət qulluğuna imtahanlardan yüksək nəticə göstərən şagirdlərin, tələbələrin daha doğrusu uğurunun sirrini nədə görürsünüz? Ümumiyyətlə yəqin ki, bayaq qeyd etdiniz, o da bir səbəb ola bilər. Bəli, ümumiyyətlə mən sizə bir söz deyim. Dövlət qulluğuna yüksək nəticə əldə etmək bu şans məsələsi deyil. Dövlət qulluğuna yüksək nəticə əldə etmək şans məsələsi deyil. Bu əzm məsələsidir, bu çalışmaq məsələsidir. Bu həmin uğurun arxasında ciddi zəhmətin olması deməkdir. Həmin namizədlər məsələlərə çox ciddi çalışırlar, çox ciddi yanaşırlar, qeyri-ciddi baxmırlar. Sosial şəbəkədən həmin şəxslərin istifadəsi demək olar ki, ya yoxdur, ya minimum səviyyədədir. Mən hətta dəfələrlə görmüşəm ki, tələbələr telefondan da istifadə etmirlər. Bəzən olub ki, üzrü səhvlərdən deyək ki, dərs ləğv olunubsa, biz elə olub ki, həmin tələbələrlə əlaqə saxlaya bilməmişik. Ona görə biz o tələbələrə əlavə dərslər keçmişik. Çünki adam telefonu işlətmir. Bütün fikrini qoyub ki, ancaq mən bu hazırlığı keçməliyəm. Yəni məqsədi bəllidir. Şəxsin konkret məqsədi bəllidir ki, mən nə istəyirəm. Dövlət qulluğuna hazırlıqda yüksək nəticə əldə etmək istəyən namizədin məqsədi bəlli olmalıdır. Mən nə istəyirəm və mən istəməklə də bitmir. Mənim istəyimə uyğun mən nə edirəm. Əsas məsələ budur. Adamlar öz istədiyini bilir, öz istədiyinin uğrunda çalışır və edir. Yəni dildə demək sadəcə mən istəyirəm deməklə deyil. Bunun arxasında böyük bir əzm dayanır, böyük bir güc dayanır. Böyük bir zəhmət dayanır həmçinin. Bəli. Son illərdə gənclərin dövlət qulluğuna marağının artmasını müşahidə edirik. Bunu necə qiymətləndirirsiniz? Ümumiyyətlə son illərdə dövlət qulluğuna marağın artması bu gözəl bir təşəbbüsdür. Həm gənclərimizin dövlət qulluğuna qəbulu,
həm dövlətə və xalqa xidmət etməsi, ümumiyyətlə dövlət qulluğu tək işləmək deyil. Vətənə, millətə, xalqa, dövlətə xidmət etməkdir. Dövlət qulluğu bu gün ən aktual məsələlərdən biridir. Son illərdə tələbələrin dövlət qulluğuna gəlməsinin əsas səbəbi dövlət qulluğunun nüfuzunun möhkəmləndirilməsi, eyni zamanda bunun arxasında tək dövlət və dövlətçilik deyil, eyni zamanda dövlət qulluğunda böyük bir həvəsin yaranması. Bu həvəsdə əsas prioritet amillərdən biri dövlət qulluğunda maaşların yüksək olması və digər amillər nəzərdə tutula bilər ki, və dövlət qulluğuna qəbulun şəffaflığı, ən vacib amil dövlət qulluğuna qəbulun şəffaflığıdır. Bilirsiniz ki, dövlət qulluğuna qəbul 2 hissədən ibarətdir: test və müsahibə hissələri və test və müsahibə hissəsini uğurla keçmiş namizədlər dövlət qulluğuna qəbul edilə bilirlər. Ona görə bu gənclərimizin dövlət qulluğuna girməyə, həvəsləndirməyə sövq edir. Bəs müəllim heyətinin formalaşmasının zamanı hansı peşə və şəxsi keyfiyyətlərə önəm verirsiniz? Biz müəllim heyətini formalaşdırarkən müəllimlərimizdə əsas üstünlüyü müəllimlərin tək savadı ilə deyil, eyni zamanda həmin savadı, həmin biliyi, həmin təcrübəni öz tələbələrinə ötürməsini əsas amil kimi qiymətləndiririk. Biz müəllimləri işə götürərkən müəllimlərə bir sual veririk və bu sual üzərində hər zaman onu müşahidə edirik. Siz öz biliyinizi qarşınızdakı tələbəyə ötürə biləcəksinizmi? Bilirsiniz, bu gün çox savadlı müəllimlər ola bilir. İnsanların savadına sözüm yoxdur. Həqiqətən çox savadlıdır. Ancaq tələbələr çox zəif nəticələr göstərir. Niyə? Çünki müəllimlər bəzi müəllimlər öz biliklərini kifayət qədər tələbələrə ötürə bilmirlər. Onlarla ciddi məşğul ola bilmirlər. Bir də müəllimlərin ən əsas məsələsi dərsdən də sonra tələbələrlə məşğul olmağı bacarmalıdırlar. Yəni 1 saat yarımlıq dərs müddətində tələbə ilə nəticə əldə etmək çox çətin məsələdir. Ona görə həmin müəllimlər tələbələrlə nəticəni əldə etmək üçün mütləq şəkildə dərsdən sonra da mütəmadi məşğul olmalıdırlar. Yəni demirəm ki, daimi məşğul olmalıdır, amma ən azından onların suallarına dərhal cavab verilməlidir. Yəni bir tələbə öz sualının cavabını başqa bir müəllimdə axtarmamalıdır. Həmin müəllimdə axtarmalıdır. Və müəllim öz biliyini tələbəyə ötürməyə bacarmalıdır. Biz bu meyarlara çox üstünlük veririk ki, müəllimimiz həm savadlı olmalıdır, həm tələbə ilə daimi vaxt keçirməlidir, mütəmadi onun suallarını cavablandırmalıdır, eyni zamanda öz biliyini kifayət qədər yüksək bir formada tələbəyə ötürməyi bacarmalıdır. Sınaq imtahanlarında tələbələrin psixoloji və akademik hazırlığı necə formalaşır? Sınaq imtahanları bu gün çox vacib elementdir. Bu gün sınaq imtahanlarında tələbələr özlərini artıq imtahan mühitində formalaşdırırlar. Biz sınaq imtahanlarını Dövlət İmtahan Mərkəzinin hal-hazırda keçirdiyi imtahanlara uyğun olaraq formalaşdırırıq. Və suallarımız da təxminən eyni suallardan ibarətdir. Namizədlər özlərini sanki həmin imtahandaymış kimi hiss edirlər. Biz onlardan telefonlarını alırıq, biz onları real imtahan mühitində formalaşdırırıq. Artıq şəxslərin həyəcanı da, həmin o imtahan həyəcanı da nisbətən azalmış olur. Ona görə sınaq imtahanları tələbələrin həyatında vacib rol oynayır və biz bu sınaq imtahanlarını real təcrübələrə əsaslandıraraq daha real imtahan təcrübəsi yaratmaqla tələbələrin imtahanda yüksək nəticə əldə etməsini garantiləmiş oluruq ki, həmin garanti də ondan ibarətdir ki, artıq belə deyək, real imtahanda həyəcan keçirtmirlər tələbələr. Bir neçə dəfə təkrar olandan sonra artıq alışqanlıq yaranır. Bəli, artıq immunitet yaradır. Bəli. Onlayn tədris imkanları genişlənməsi tələbələrin hazırlıq prosesində hansı yenilikləri gətirir? Ümumiyyətlə mən bildirmək istəyirəm ki, biz onlayn tədrisi artıq keçməyə başlayanda, hətta pandemiya vaxtı deyildi. Mən deyərdim ki, bəlkə də dövlət qulluğunda ilklərdən kurs olaraq onlayn tədrisə ilk olaraq biz başlamışıq. Yəni bunu deyirəm sizə, 2017-ci, 18-ci illərdə biz artıq onlayn tədris formasında həyata keçirirdik təlimlərimizi, dərslərimizi. Hətta mən sizə deyim, həmin dövrlərdə Zoom proqramı, Teams proqramı və yaxud da ki, Google Meet proqramı məşhur deyildi və biz onu WhatsApp platforması üzərindən keçirdirdik onlayn tədrislərimizi
və həmin dövrdə hətta mən bildirim ki, WhatsApp funksiyası ilə biz 2 nəfərdən artığına görüntülü zəng vurmaq imkanımız yox idi. Biz məcbur qalıb 2 nəfərə bölüb o formada onlayn tədrisimizi həyata keçirirdik. Bir neçə il tədris etdikdən sonra artıq bilirsiniz ki, pandemiya düşdü. Pandemiya dövründə onlayn hazırlıqlar, onlayn dərslər artıq belə sözün yaxşı mənasında dəbə mindi. Və artıq bundan sonra tələbələr, namizədlər onlayn tədrisin də keyfiyyətini gördü. Amma buna baxmayaraq həmin onlayn dərslərin keyfiyyətini biz pandemiyadan öncə bir neçə il öncə tələbələrə aşılamışdıq, bildirmişdik, öyrətmişdik. Və onlayn tədris mənə görə əyani tədrisdən daha yaxşı variantdır. Niyə? Çünki həm regionda olan namizədlər, eyni zamanda Bakıda olan namizədlər də çox rahat bir şəkildə qoşula bilirlər. Burada səbəb nədir? Onlayn tədris belədir. Deyək ki, 2 saat dərs imkanımız oldu bizim. 2 saatı biz tamamlayanda artıq biz evdəyik. Vaxtımız itmədi. Bugünkü günün başın tıxaclarını nəzərə alsaq, ən azı bizim 3 saat, 4 saat yolda vaxtımız itir. Artıq tələbə bu 3 saat, 4 saatı oxumağa həsr edir. Artıq həm o yorulmur, çünki nəzərə alsaq ki, dərsə getmək, gəlmək tələbəni yorur və bu yorğunluq da dərsə təsiri. Bir də var ki, tələbə evdə və artıq həm bunun 3 saat, 4 saat oxumağa vaxt çatır. Əlavə tədrislə məşğul olur. Həm də güclü olur. Bəli, psixoloji güclü olur. Ona görə onlayn tədrisin keyfiyyəti yüksəkdir və biz təbii ki, bunda yenidən yenilənmiş formada edirik. Bir neçə il bundan öncə ilə indiki dərslərin keyfiyyəti arasında təbii olaraq fərqlər var. Çünki bilirsiniz, texnologiya inkişaf eləyir və biz də həmin müasir tələblərə uyğun olaraq öz belə deyək, kursumuzu real inkişaf etdirməyə çalışırıq. Aydındır. Dövlət qulluğuna qəbul olmaq istəyən gənclərə ən vacib tövsiyəniz nə olardı? Dövlət qulluğuna qəbul olmaq istəyən şəxslərə mən buradan demək istəyirəm ki, özünüzə inanın, özünüzə güvənin, öz içinizdəki potensialı üzə çıxartmağa bacarın. İnanın ki, qarşı tərəflərdən, qıraq tərəfdən, bunu mən tam səmimi olaraq demək istəyirəm, qıraq tərəfdən deyilən sözlərə inanmayın. Öz gücünüzə inanın, öz əzminizə inanın, öz zəhmətinizi dəyərləndirin və bezməyin. Bilirsiniz, uğura gedən yol uzundur, amma müvəffəqiyyətlidir. Uğura gedən yol heç vaxt qısa olmayıb. Çox nadir hallarda ola bilər ki, həmin yol qısa olsun. Uzun yol getməkdən bezməyin və inanın ki, siz bunun axırına gedib çatdığınızda, o uğura çatdığınızda həqiqətən bu qədər çəkdiyiniz əziyyətin dəyərini hiss eləmiş olacaqsınız. Mənim sizə ən əsas vacib tövsiyəm odur ki, bezməyin. Mümkün qədər özünüzə inanın, özünüzə güvənin və tutduğunuz yolu axıra qədər davam edin. Gözəl. Oxu Tədris Mərkəzinin yaxın illər ərzində hansı layihələri həyata keçirməyi planlaşdırır? Oxu Tədris Mərkəzi ilə bağlı biz komanda olaraq çoxlu layihələr fikirləşmişik. Bu layihələrdən əsas gücü, indi mən burada detallar vermək istəmirəm. Əsas gücü regionda olan tələbələrimizin inkişafı ilə bağlı bu sahədə üzrə hazırlaşdırırıq. Dövlət qulluğuna qəbulun daha asan forması ilə bağlı, necə qəbul olması ilə bağlı hazırlıq formasının necə keçirilməsi ilə bağlı keçirik və ən əsası dil biliklərinizin necə təkmilləşdirilməsini. Bugün bilirik ki, işləyən namizədlərə daha çox dil lazım olur və bunların oxumağa vaxtı az olur. Həmin formada biz onları necə inkişaf etdirəcəyik, necə biz onlara daha dərindən dili öyrədəcəyik və danışıq prosesində daha az oxumaqla daha çox necə danışmaq olar prosesini biz həmin şəxslərə öyrədəcəyik ki, bunlar hansı formada həyata keçirsinlər oxumaqlarını. Bu təbii ki, biz bu layihələr üzərində çalışırıq. Bunların bəziləri yaxın gələcəkdə, bəziləri isə uzaq gələcəkdə olacaq. Mən daha dərin detallar vermək istəmirəm, amma çox mükəmməl bir layihələrimiz var. Komanda olaraq çalışırıq onun üzərində. Düşünürəm ki, yaxşı real nəticəmiz olacaq.
Bu süni intellektdən son zamanlar istifadə çoxalıb. Tələbələrin istifadəsini necə dəyərləndirirsiniz? Tələbələrin istifadəsi süni intellektlə bağlı dəyərləndirirəm. Yaxşı dəyərləndirdiyim hallar var, pis dəyərləndirdiyim hallar var. Niyə? Süni intellekt bu gün hal-hazırda internetdə olan materialları toplayıb verir və internetdə olan materialların bir çoxusu yenilənmiş materiallar deyil. Ona görə süni intellektdən misalların həllində yaxşı dəyərləndirirəm, amma qanunvericiliklə bağlı yaxşı qiymətləndirmirəm. Çünki qanunvericilik elədir ki, daim yenilənir, amma süni intellekt onun daim yenilənmiş versiyasını tapa bilmir. Amma riyazi məsələlər elədir ki, bunlar bəllidir də, yəni bunların qısa yolu var, onlar tapılır. Onlar dəyişdirilmir, amma qanunvericilik hissəsi dəyişdirilir. Yenilənmiş versiyalarla bağlı süni intellekt hələ o qədər təkmilləşməyib. Aydındır. Sonda tələbələrimizə nə demək istəyərdiniz? Buyurun. Sonda tələbələrimizə yenə onu bildirirəm ki, uğura gedən yolda heç vaxt geri addım atmayın. Uğur hər zaman sizinlədir. Oxu Tədris Mərkəzi olaraq biz daima sizə dəstək göstərməyə hazırıq və yolunuzu gözləyirik. Əsəd bəy, təşəkkürümüzü bildiririk ki, dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün. Beləliklə, verilişimiz yekunlaşır, əziz izləyicilər. Studiyamızın qonağı Oxu Tədris Mərkəzinin təsisçi direktoru Əsəd Rüstəmli idi. Sağ olun, sağlıqla qalın.